Milli Məclisin deputatı Məlahət İbrahim qızının ayağından xəsarət almasının detalları məlum olub. Manşet AZın özəl mənbələrdən əldə etdiyi xəbərə görə, Məlahət İbrahim qızı Milli Məclisin sədri Sahibə Qafarovanın rəhbərliyi ilə nümayəndə heyəti ilə birgə iyun ayının 30-unda Özbəkistana səfər edərkən ayağını sındırıb. Xanım deputat təyyarəyə qalxarkən telefona baxdığı zaman ehtiyatsız davranaraq ayağı büdrəyib, elə orada yıxılaraq ayağını sındırıb. Hadisə vaxtı Sahibə Qafarova ilə birgə nümayəndə heyəti xeyli gözləsə də, Məlahət İbrahim qızı ayağından ciddi zədə aldığı üçün səfərə gedə bilməyib. Hava limanından geri qaytarılaraq paytaxtda yerləşən özəl xəstəxanalardan birinə yerləşdirilib. Hazırda xanım deputatın müalicə reabilitasiya prosesləri davam edir. Əlavə edək ki, dünən bu barədə xəbəri yayımladıqdan sonra millət vəkili Məlahət İbrahim qızı ciddi cəhdlə bir sıra xəbər portallarında məlumatı yalanlamağa cəhd etmişdi.